Mən izləyən hər kəsə Allahın salamı olsun. Bugünləri mən sizlərlə badımcanın ləzzətli, möhtəşəm bir isti salatın hazırlanmasını paylaşmaq istəyirəm. İnanın ki, çox sevəcəksiniz. Deyim ki, sizə ki, mənim elə bir məclisim, elə bir qonaqlıq süfrəm olmur ki, mən orada bu salatı hazırlamayım. Ən azından gələn qonaqlar birinci növbədə bu salatı tələb edirlər. Çünki çox ləzzətlidir və hər kəsin də damaq dadına uyğun bir salatdır. Videoyu keçməmişdən öncə qeyd etmək istəyirəm ki, sizlərdən birinə Oldenburger Holland pendiri hədiyə etmək istəyirəm. Bunun üçün də yalnız videonu sona qədər izləməlisiniz və sonda verəcəyim sualın cavabını şərhlər bölməsində qeyd etməlisiniz. Məncə, heç kəs bu ləzzətli hədiyəni qaçırmaq istəməz, ona görə də videonu sona qədər izləməyi unutmayın. İndi keçək hazırlama qaydasına. Video uzun olmasın deyə salatın ərzaqlarını əvvəlcədən hazırlamışam, badımcanı qızartmışam. Baxın, badımcanlar tam olaraq qızarıb, amma duz vurub suda saxlamamışam. Duzu vurulub suda saxlanılan badımcan biraz qaralır qızarılan zaman. Ona görə badımcanı duzsuz şəkildə doğrayıb qızartmışam. Sonda tavaya yığanda duzunu əlavə edəcəm. Qeyd edim ki, ərzaqların miqdarlarını da videonun alt bölümündə hamısını qeyd edəcəm. Və daha sonra bizə pomidor lazım olacaq. Pomidor adi, yəni bişməmiş pomidordur. Sadəcə olaraq qabığını soyub, halqa-halqa doğramışam. Halqanı da çox qalın eləməyin. Və bişmiş toyuğun döşət lazım olacaq. Toyuğun döşətini bişirmişəm, didmişəm və bişdiyi zaman üzərinə duz əlavə etmişdim. Bir də ki, bu salata xüsusi bir dad ləzzət qatan Holland pendiri. Pendiri olaraq Oldenburger Tilsit Holland pendirindən istifadə edəcəm. Bütün marketlərdə var, tərkibi qatqısız, ləzzətli. Həm isti salatlarda, həm də soyuq salatlarda istifadə edə biləcəyiniz möhtəşəm bir pendirdir. Demək, başlayırıq salatı yığmağa. Bunun üçün də bir tava götürürəm. Tavanın üzərinə, yəni ən alt hissəsinə qızartdığım badımcanları yerləşdirirəm. Elə yerləşdirirəm ki, yəni tava tamamilə örtülsün. Badımcanlara əvvəldə qeyd etdiyim kimi duz vurmadığım üçün sonda duz əlavə edirəm. Yəni qızartdığım zaman duz vurmadığım üçün salatı yığdığım zaman duz əlavə edirəm. Daha sonra badımcanın üzərindən toyuğun döşətini əlavə edirəm. Toyuğun döşətində qaynatmışam, didmişəm, duzlu suda qaynatdığım üçün duz vurmağa ehtiyac yoxdur. Onu da qeyd edim ki, bu salatı isti salat kimi də təqdim edə bilərsiniz, soyuq şəkildə də təqdim edə bilərsiniz. Sadəcə boş qabın üzərinə eyni hansı qaydada yığıramsa o qaydada yığırsınız. Sadəcə olaraq Holland pendirini sonda belə deyim də sürtkəcin xırda gözündən keçirdib əlavə edirsiniz. Toyuq ətin üzərindən isə halqa-halqa doğradığım pomidorları əlavə edirəm. Və ən sonda Oldenburger Tilsit Holland pendirini gördüyünüz kimi sürtkəcdən keçirtməmişəm. Sadəcə bu şəkildə doğrayıb pomidorun üzərindən yerləşdirirəm. Əgər isti şəkildə salatı süfrəyə vermək istəyirsinizsə, onda mən necə doğramışamsa elə doğrayıb yığın. Yox, soyuq şəkildə süfrəyə verəcəksiniz. Onda sürtkəcin xırda gözündən keçirdim və tavan qapağını bağlayıram. Vam xod. 15 dəqiqə pendir tam əriyənə qədər bişirirəm və 15 dəqiqədən sonra inanın o qədər gözəl, ətirli, ləzzətli bir salat ərsəyə gələcək ki, inanın ki, kiçikdən böyüyə hər kəs çox sevəcək bu salatı. Ümumiyyətlə, mənim daimi izləyicilərim bilir ki, mən badımcandan tez-tez salatlar hazırlayıram, amma hər zaman soyuq salatlar, yəni gələn salatlar hazırlamışam. Bu dəfə isə isti məhz salatı istədim isə təqdim edim. İnanın, çox ləzzətlidir. Mütləq hazırlamağınızı tövsiyə edirəm. Mütləq şəkildə hazırlayın, bu ləzzəti siz də dadın. Bir daha qeyd edim ki, soyuq şəkildə də süfrəyə təqdim edə bilərsiniz. Onda eyni mən necə yığmışamsa o qatla yığırsınız. Sadəcə olaraq
Sonda üzərinə Oldenburger Tilsit Holland peynirini sürtkəcin xırda gözündən keçirdib təqdim edirsiniz. Və indi isə keçək videonun əvvəlində qeyd etdiyim yarışa. Demək, baxın, bilirsiniz ki, mən onlarca salatlar, qəlyanaltılar, belə deyim də pizzalar hazırlamışam Holland pendirindən və bugünkü sualım da belə olacaq ki, siz mənim yerimə olsaydınız, əlinizdə Oldenburgerə, yəni məxsus Gouda və yaxud da Tilsit növündən Holland pendiri olsaydı, nə hazırlayardınız, hansı salatı və yaxud hansı yeməyi, hansı qəlyanaltını hazırlayardınız? Videonun altında resepti ilə bərabər yazırsınız şərhlər bölməsində və mən də hər birinizin reseptini nömrələyirəm. Nömrələnmiş reseptlər hər biri sabahları inşallah canlı yayımda açıqlanacaq və sabah canlı yayımda biləcəksiniz ki, qalib necə seçiləcəkdir. İnşallah ki, çox şəffaf bir oyun keçirdəcəm sizlə. İnşallah ki, ən gözəl reseptin, ən belə deyim də ləzzətli reseptin sahibi də məhz Oldenburger Gouda və yaxud da Tilsit Holland pendirini məndən qazanacaqdır. Bu qədər. İnşallah ki, hər birinizi şərhlər bölməsində gözləyirəm. İnşallah ki, layiq olan, ləzzətli reseptin sahibi də bizdən və Oldenburger Holland pendirini qazanmış olar. Bu qədər. Sağ olun, salamatla qalın.